Salam, realdasız. Bugün Macaristan dəmir yollarının 150 illiyinə həsr olunmuş Kalimantan-Kando 150 Macaristan dəmir yolları adlı fotosərgi təşkil olunub. Fotosərgi Azərbaycan dəmir yolları qapalı səhmdar cəmiyyətinin təşkilatçılığı ilə həyata keçirilib. Fotosərgi haqqında daha ətraflı məlumatı fotoqraf Aydın Satıxov məlumat verəcək. Aydın müəllim, xoş gördük sizi. Bu fotosərgi haqqında bizə daha ətraflı məlumat verərdi, zəhmət olmasa. Bu həmin sərgi Macaristanın dəmir yolunun tarixini əks etdirir. Həmin sərgidə mənim 19 ədəd foto şəkil təqdim olunub. Məsələ üçün burada çoxsu şəkillər dəmir Budapeştdə yerləşən Macaristan tarixinin muzeyində əks fotolar olunub. Məsələ üçün bu burada indi görünür. Bu həmin muzeydə görünür. Həmin muzeydə bütün demək olar ki, raritet olan qatarlar əks etdirir və bütün qatarları həm izləmək olar, həm də içinə də girməyə əlavə olaraq da baxmaq, bütün generatorların, bütün qatarların içinə də hansısa mühərrikləri də bəli, ismin olar. Ondan da əlavə olaraq demək istərdim ki, bu sərgi Kando Kalmanın adı ilə sərgilənir. Nəyə görə? Çünki bu məşhur Macaristanın alimdir və həmin adam bütün demək olar ki, bütün elektrik mühərriklərin, elektrik bütün ölkələrin, həm ki tək Macaristanın yox, həm İtaliyanın, həm Fransanın elektrifikasiyada işləyib və onun ixtiraları indiyə qədər istifadə olunur bütün bu qeyd olan ölkələrdə. Və bir də maraqlı bir fakt demək istərdim ki, həmin muzeydə, həmin dəmir yol muzeyində bütün adamlar, yəni ki, həm uşaqlar, həm böyük adamlar da qatarların içində girmək olar və çox bir maraqlı bir faktdır, çünki muzeydə hamı tanır ki, hamı bilir ki, muzeydə əl atmaq olmaz hansısa tarixli yəni ki, eksponatlara, amma bu həmin muzeydə bu eləmək olar. Aydın müəllim, fotosərgi nə qədər vaxt burada, fotosərgi ilə neçə müddətdə tanış olmaq olar? Bəli, sərgi 25 dekabrə qədər sərgilənəcək dəmir yol vağzalında və həm onu görmək olar. Çox sağ olun. Çox sağ olun, Aydın müəllim. Bir daha xatırladım ki, bugün Macaristan dəmir yollarının yaranmasının 150 illiyinə həsr olunmuş fotosərgi təşkil olunub və fotosərgi ilə tanış olmaq üçün Azərbaycan dəmir yol vağzalına gəlmək lazımdır. Bu fotosərgi bir həftə davam edəcək. Bizdən hələlik bu qədər, realı izləməkdə davam edin.